Bizim hər şey, bütün qələbələr, həm fərdi qələbələr, həm də bir cəmiyyət olaraq cəmiyyətin qələbəsi, həmin o qorxu hissində qələbə, qorxu üzərində qələbədən keçir. Bugün biz, siz görürsünüz bəzən o xarici ölkələrdə, xristiyan ölkəsində bir müsəlman məbədini qorumaqdan ötürü, o məscidin sökülməsindən mane olmaqdan ötürü adamlar necə küçələrdə dayanırlar və bir-birlərinin əllərindən tuturlar, necə təsirli görüntülərdə onlar, elə deyilmi? Bugün bizim həmin o adamlar kimi bir-birimizin əlindən tutub və bir yerdə olmağımızın vaxtıdır. Və qorxu hissinə qalib gəlməyimiz vaxtıdır. Bir dəfə Nelson Mandela'ya sual veriblər ki, siz nə zamansa qorxmusunuzmu? Və o cavab verib ki, dünyada qorxmayan adam yoxdur. Dünyada yalnız qorxan və qorxu üzərində qələbə çalan adam vardır. Qorxu üzərində qələbə çalan adam vardır. Bilirsiniz, mən bilmirəm yerinə düşərmi, amma mən xatırlayıram ki, balaca bir qız idim, bəlkə 7-8 yaşlarındaydım və mən bağ yerində idi, biz Mərdəkandaydı və o bağın yanından bir dəmir xətt yolu keçirdi, qatar keçirdi və mən bir dəfə ağlıma gəldi ki, çıxın baxım görün ki, bu dəmir yolu hara gedir. Və heç kəsə deməmiş, özüm düşdüm bu qatarın ardınca, dalınca getməyə ki, görüm hara gedib çıxır və itirdim, bilmirdim hara gəlib çatmışam. Axır yanında heç kəs yoxdur, adam yoxdur, çöllü biyabanlıq və təsəvvür edin ki, bir it mənim üstümə qaçır uzaqdan. Mənim özümdən də böyük bir it mənim üstümə doğru gəlir. Və doğrusu orada mənim özümü ümumiyyətlə xilas etmək üçün bir çöp də belə əlimdə yoxdur və kim nəsə kömək istəyəcəyim adam da yoxdur. Və o zaman mənim atamın bir sözü yadıma düşdü ki, sən nə zamana qədər itdən qorxacaqsansa, o qədər sənin üstünə gələcək. Və o vaxt mənim edə bildiyim yeganə bir şey sadəcə olaraq bu qorxuya qalib gəlmək oldu və mən sadəcə olaraq qorxmadım və özümü, öz həyatımı xilas etmiş oldum. Doğrudur, o vaxt ondan sonra mənim atam o maşında, o üstündə ardımca gəlirdi, axtarırdı məni, axır ki tapdı, amma mən artıq o vaxta dək özümü xilas etmişdim. Bilmirəm, bugün mən heç kəsi itlə arasında müqayisə paralel aparmaq istəyirəm, amma prinsip eynidir. Sən nə qədər qorxursan, sənin o qədər üstünə gəlirlər. Və sən qələbə qazanacaqsansa, bu qələbə ilk növbədə sənin öz qorxun üzərində qələbə olacaq. Bütün dünya qorxu ilə idarə olunur. Əsrlərlə qorxu ilə idarə olunur. Öldürən qorxusundan öldürür. Mənə bəzən kömək üçün müraciət edirlər. Mən qorxuram başlayanda cümlə, mən dərhal o adamı dayandırıram. Sən qorxmamalısan. Sən başa düşməlisən ki, bu sadəcə olaraq qorxudur. Həyatını itirməkdən qorxursan, bu sadəcə olaraq qorxudur. Əzini itirməkdən qorxursan, bu sadəcə olaraq qorxudur. Xəyanətdən qorxursan, bu qorxudur. İşsiz qalmaqdan qorxursan, bu qorxudur. Pulunu, gəlini itirməkdən qorxursan, bu sadəcə olaraq qorxudur. Və sən sadəcə olaraq qorxunun nə olduğunu bilməlisən, başa düşməlisən. Və sadəcə olaraq bu qorxuya qələbə qazanmalısan, qorxuya qalib gəlməlisən. Prezident Roosevelt'in sözləri vardı. Bizim qorxmalı olduğumuz yeganə şey qorxunun özüdür. Və salam. Qorxmamaq və hərəkətə keçmək. Nə vaxt ki, sən qorxursan, sən zəif olursan, səndən istifadə edirlər. Sən zəif hədəfə çevrilirsən. Səni manipulyasiya etmək asan olur. Və sən nə qədər az qorxursan, sənin qarşındakılar bir o qədər çox qorxurlar. Bugün İlham Əliyev iqtidarının etdikləri qorxudandır. Çünki sən, Azərbaycan vətəndaşı, Azərbaycan bizim soydaşlarımız, həmvətənimiz, siz qorxmamağa başlamısınız. Siz qorxmadıqca onlar qorxurlar, onlar hərəkətə keçirlər, onlar güzəstə keçirlər, onlar time out götürürlər. Görün, 19 yanvar mitingdən sonra nə qədər bir-birinin ardınca güzəşlər edilib. Adını bitirməklə, çəkməklə bitmir. Hər gün güzəşlər edilməkdədir. Görmədiklərimizi biz bugün görməkdəyik. İrman Əliyev 3 ildir ki, birinci vitse prezidenti, birinci dəfədir ki, o tək başına birinci vitse prezident kimi rayona səfər edir. Vətəndaşları bağrına basır. İlham Əliyev onların yanında oturur, onlarla mahnı oxuyur. Hər gün yeni fərmanlar, yeni sərəncamlar verilməkdədir. Tələbələr, sakitləşin, sizin də təqaüdünüzü artırdı. Ödənişsiz dövlət hesabına yerlərinin sayını 65% qaldıracaq. Pensiyaları qaldıracaq. Minimum əmək haqqını qaldıracaq. Bütün bunlar qorxudan edilir. Onların qorxduğundan və sizin qorxmadığınızdan. Və nə qədər ki, siz qorxmayacaqsınız bu cür güzəşlər,
bu cür sizin tələblərinizi yerinə yetirmələr daha da çox olacaq. Ona görə dostlar, mən istəyirəm ki, biz bu gün qorxmayaq və birləşək. Birləşək adamlar ətrafında yox, proseslər ətrafında, dəyərlər ətrafında. Çünki adamlar dəyişə bilər. Adamlar gedə bilər. Adamlar özləri də dəyişə bilər. Bəli, bu gün bizim İlham Əli iqtidarından sonra gətirə biləcəyimiz bir hakimiyyət onun özü qədər, yaxud ondan da betər ola bilər. Bu o demək deyil ki, siz kiminsə ətrafında birləşmiş və kiminsə dəstək olmuşdursa, ona bu dəstəyi göstərməkdə davam edəcəksiniz. Əsla yox. Biz bugün şəxsiyyətlər ətrafında, yaxud şəxslər, fərdlər ətrafında birləşməməliyik. Biz bugün dəyərlər ətrafında birləşməliyik. Demokratiya dəyəri ətrafında. Qanunun aliyyə prinsipi ətrafında birləşməliyik. Və belə olanda proses qayıtmaz olur, dönməz olur. Biz daima irəli gedirik. Bizi arxaya çəkmək mümkün olmur. Ona görə dostlar, mən istəyirəm ki, bugün biz hamımız başa düşək və nəyin sadəcə olaraq qorxu olduğunu başa düşək. Baxın, bir neçə bal bir yeraltı təkan olur. Onu zəlzələ kimi yazırlar. Məgər onlar bilmirlərmi ki, bu zəlzələ deyil. Bu sadəcə olaraq yeraltı təkandır. Bəs necə olur ki, həqiqətən zəlzələ olanda mətbuat orqanları, televiziyalar zəng eləyib deyirlər ki, göstərməyin bunu, panika yaratmayın, qorxu yaratmayın. Onda qorxu yaratmayın, bəs yeraltı təkanı nə üçün siz zəlzələ kimi qələmə verirsiniz? Çünki qorxutmaq lazımdır. Qorxudan da idarə etmək asan olur. Və siz qorxanda siz idarə olunan olursunuz. Mənim bir yaxşı dostum var, o Ukraynadan olan bir xanımdır və hər il Ukraynaya qayıdır, vətənə istirahət eləyəndə və orada azərbaycanlılara rast gəlir və bir dəfə gəlib mənə demişdi ki, mən sənin haqqında soruşdum və onlar dedilər ki, çox gözəl, çox yaxşı, amma biz ona baxmağa qorxuruq. Və mənə soruşdu ki, necə olur ki, sən danışmaqdan qorxmursan, amma onlarsa baxmaqdan qorxurlar. Əlbəttə, bu hamıya aid deyildir, indi rast gəldiyi bizim soydaşlarımızda. Və mən dedim ki, sən unutmamalısan ki, bizim ölkələrimiz arasında olan bir sərhəd vardır. Və sərhədin bu tayında, sivil dünyada danışmaq cinayət deyil, jurnalist olmaq cinayət deyil. İfadə azadlıq konstitusiyon hüquqdur. Sərhədin o tayında isə sən hətta baxmağa görə, hətta dinləməyə görə cəzalandırıla bilərsən. Sən bunu unutmamalısan. Amma bununla belə bilirsinizmə, hər halda hər bir şey fərdin qorxmamasından keçir. Əgər mən qorxsaydım, bugün bu kanal, bu televiziya olmayacaqdı. Mən sizin qarşınızda danışmayacaqdım. Mənə qarşı olan o hədələrdən, o təhqirlərdən, hədyanlardan mən qorxub çoxdan geri çəkilmişdim. Yanınıza gəlirmi, cəmi bir neçə həftə ümumiyyətlə bu canlı bağlantıları nə qədər qırırdılar, müdaxilə edirdilər. Amma biz onların üstünə getdik. 5 dəfə kəsdilər, 6 dəfə yayım etdik. Artıqlaması ilə yayım etdik. Və onlar geri çəkildilər. Mən yenə də o balaca qızcığazın başına gələn o vahiməli id ömürlük mənim gözlərimin qarşısındadır. Hər kəs öz nailiyyətini, öz uğruna məhz o qorxu üzərində. Mən balaca qız ikən o vahiməli itin üzərində qazandığım qələbədə olduğu kimi. Öz qorxusuna qələbə qazanmaq, qorxusu üzərinə qələbə qazanmasından keçir. Bəli, siz miting istəyirdiniz, siz izdiham istəyirdiniz, siz istəyirdiniz ki, biz öz birliyimizi nümayiş etdirək və siz bugün də bunu istəyir və bugün bunu sizin üçün təşkil edən vardır. Bütün represiyalara baxmayaraq. Və mən əsla şübhə etmirəm ki, onların üzərində bugün çox böyük bir təzyiq vardır və təzyiq olacaqdır 23 fevral mitinginə qədər də və onlardan sonra da. Amma onlar bu yükü daşımağa hazırdılar. Sizdən ötürü, bizdən ötürü. Ondan ötürü ki, bu baş versin. Və bizim haqqımız yoxdur ki, biz qorxaq. Bizim geri çəkilməyə haqqımız yoxdur. Biz yalnız irəli getməliyik. Biz yalnız birləşməliyik. Həmin o Hristiyan dünyasında adamlar əl-ələ verib bir məscidi müdafiə etdiyi kimi. Biz başsız qalan Azərbaycanımızın yiyəsi olmalıyıq, onun müdafiəsinə qalxmalıyıq. Ata-anamızın hüquqlarının müdafiəsinə qalxmalıyıq. Öz gələcəyimiz ilə birləşməliyik. Və 23 fevral belə bir tarixi imkandır. Biz 19 yanvardan daha izdihamlı, daha möhtəşəm bir miting nümayiş etdirməliyik. Bəli, bu nümayişdir. Bu gücün nümayişidir. Bu birliyin nümayişidir. Bu iradənin nümayişidir.
Biraz əvvəl bizim bir izləyicimiz təklif etdi ki, gəlin xarici ölkələrdə də, gəlin Rusiyada da, Türkiyədə də və mən biraz da genişləndirərdim siyahını, Avropada da, yaşadığımız ölkələrdə də, ABŞ-da da eyni gündə etiraz aksiyaları təşkil edək, nümayiş etdirək, gücümüzü, iradəmizi nümayiş etdirək, öz vətənimizlə birliyimizi nümayiş etdirək. Bəli, əziz soydaşlar, xaricdə yaşayan soydaşlar, bizim bunu etmək üçün daha çox imkanımız vardır. Bizi buna görə həbsə basmırlar. Biz heç kəsdən icazə almalı deyilik. İcazəsiz küçəyə çıxa bilirik. Və biz bu şansı qaçırmamalıyıq. Və mən salamlayıram o izləyicimizin təklifini. Gəlin 23 fevralı bu cür tarixə yazaq. Yaşadığımız yerdə mitingə çıxaq, aksiya keçirdək. Tək adamın aksiyası olsun, bəlkə bir adamın aksiyası olsun. Amma göstərək ki, sən fəalsan. Göstər ki, sən qeydinə qalırsan, sən can yandırırsan. Azərbaycanımızdan söhbət gedir. Qayıtmaq istəyirsən. Öz ölkənin, öz vətəninin vətəndaşı olmaq istəyirsən. Ona görə də 23 fevral mən xatırlıram ki, o həmin o qızcığaz vaxtlarımda, uşaqlıq illərimdə biz 23 fevralda kişilər günü adlandırırdıq. 8 martda onlar bizi təbrik edirlər. 23 fevralda biz onları təbrik edirdik. Gəlin 23 fevralda oradan da həm kişilər, həm qadınlar günü olsun. Bir yerdə olaq. Azərbaycanlı olaq. Mən sizin hamınıza 23 fevrala dəstək olmağa çağırıram. İştirak etməyə çağırıram. 100 minlərdən biri olmağa çağırıram.